İctimai siyasi tarixi əhəmiyyətini necə dəyərləndirirsiniz? Fərəc müəllim, sizdən başlayaq, buyurun. Mən əvvəla müsbət sizə və ümumiyyətlə TV kollektivində təşəkkür edirəm. Yəni bu veriliş olduqca əhəmiyyətli bir verilişdir və maraqlı verilişdir. Bugün Azərbaycan elə bir durumdadır ki, maraqlı verilişdən daha çox əhəmiyyətli verilişlərə yer var, ehtiyac var. Azərbaycan insanlarının hamısını faydalı çalışdırmaq üçün, onun çalışmasının faydalı iş əmsalını artırmaq üçün təbii ki, toparlanmaya çox böyük var, ehtiyac var. Və siz bu verilişindən çox böyük bir iş görürsünüz əslində. İnsanlarımızı, kənarda olan soydaşlarımızı faydalı olaraq çalışdırırsınız. Bu mədəniyyət baxımından həm də bu mətbəxtdə mədəniyyəti kifayət qədər yer ayırmaqla da belə deyək ki, özünüzə məxsus bir fəndən istifadə eləmişsiniz. Çünki mədəniyyət insanlar arasında çox ciddi şəkildə ünsiyyət yaradan bir elementdir. Hətta beynəlxalq münasibətlərdə belə mədəniyyət bu element kimi əvəz olunmaz bir birisidir. Və ümumiyyətlə, Azərbaycan mədəniyyəti özü də, biz Azərbaycan müxtəlif etnoslardan formalaşmış xalqın dövlətidir. Və burada bizim zənginliyimiz, mədəni zənginliyimiz hər bir etnosun verdiyi tövfədən çox asılıdır. Təbiətdə bir biomüxtəliflik zənginlik verdiyi kimi və bir-birinin yaşam tərzinə dəstək verdiyi kimi, Azərbaycan mədəniyyətində də mədəniyyətlər bir-birinə dəstək verməyindən çox ümumi bir zəngin mədəniyyət yaradıbdır. Və Azərbaycan insanlarını birliyə çağırmaq yolu quru bir sistemdənsə sizin bu verilişdə tətbiq etdiyiniz mədəni formada yanaşma çox əhəmiyyətli bir məsələdir. Çox sağ olun, minnətdarım. Həm də dünyanın hər yerindən izləyən tamaşaçılarımız, təkcə soydaşlarımız, başqaları da, hətta dilimizi bilməsələr belə, hər bir millətin anladığı mədəniyyət dilində onlarla danışdığımız üçün həm də o Azərbaycanın tartma baxımından çox əhəmiyyətli. Bunu bir giriş kimi mən qeyd edeyim, amma ümumiyyətlə götürəndə Azərbaycan diasporası bu günləri əvvəlkilərdə xeyli dərəcədə fəal şəkildə məsələlər qarışıbdır. Bəzən bizi düşmənlərimizlə, ermənilərlə müqayisə edəndə ki, onlar çox iş görüblər, biz görməmiş kimi ortaya bir tövr qoydular. Amma son illər Azərbaycan diasporasının və Azərbaycan dövləti ilə Azərbaycan diasporası arasındakı qarşılıqlı himayə mexanizminin inkişafı dinamikası ermənilərinkindən qat-qat çoxdur və aldığımız nəticələr də qat-qat çoxdur. Çox ciddi toparlanma vardır və bir il bir addım da irəli gedərək ümumiyyətlə Türk dövlətlərinin diasporası ilə vəhdət təşkil edən bir davranış forması ortada var. Və çox sevindirici haldır ki, mən müxalifətdə olmama baxmayaraq qeyd eləməliyəm ki, Azərbaycan prezidenti özü də dəfələrlə Azərbaycan 50 milyonluq soydaşlarımızın vətənidir deyimini ortaya qoymaqla çox ciddi bir mesaj verib. Yəni, rəsmi bir dildən Azərbaycanın təmsil edən bir prezidentin dilindən bu fikrin səslənməsi də diaspora ciddi dəstək. Mən güman eləyirəm ki, bundan sonra da bu kurs davamı elətdiriləcəkdir və mən kənarda olan soydaşlarımızın da Azərbaycan üçün daha faydalı olacağını ümid eləməklə bildirmək istəyirəm ki, indilikdə Azərbaycan diasporunun işi qənaətbax sayıla bilər. Rəcə müəllim, vətənpərvərlik duyğusu necə yaranır insanda? Nədən qıdalanır? İnsan dünyaya gələndə bu duyğu onunla qoşa gəlirmi? Yoxsa bu hissi, bu duyğunu da tərbiyə etmək lazımdır? Vətəndaş hansı insana demək olar? Əslində, vətəndaşın özü ilə vətənin özüdür. Kənarda yaşayan insanlarımızın hər biri vətənin bir parçasıdır. Mən bir dəfə bir mübahisə zəminində fikir işlətdim ki, mən bütün Azərbaycanlıları sevməyə məhkumam. Çünki hər kəs öləndə bir 10-15 kiloqram vətən torpağına çevrilir və vətənə qarışır. Onu sevməmək olmaz ki. İnsanın ruhu Allahın yanına gedir, amma cismi torpağa gedir və vətənləşir. Yəni, hər kəs vətənin özüdür. Babalarımız dünyasını dəyişdirər, vətənləşdilər. Yəni, bir sevgi burdandır. İkinci, Çirkevskinin başqaları nəzəriyyələr vardır. Qeyri-üzvü aləmlə üzvü aləmin vəhdəti var. İnsan bir yerdə doğulanda o yerin enerjisindən insanın bioenerjisi uyğun gəlir, üstün gəlir. Baxın, bəzən bir şey olur. Futbol oynayırlar və deyirlər ki, komanda öz meydanında oynayacaqdır. Ölçü eynidir, hətta azarkeşlər də olmurlar. Ölçü eynidir, top eyni 11 nəfər oynayırlar, amma avantajdır, özündə oynayır. Onun fəlsəfəsi odur ki, insan o enerjindən götürür, öz torpağından götürür və güclü olur. Yəni, ona görə insanlarla o qeyri üzvü aləm arasında bir vəhdət vardır, birlik vardır, bir tövlük vardır. Və bayaq ifadə elədiyim kimi də bütün keçmişimiz, dəyərlərimiz ora bağlıdır. Təbii ki, mən özüm mühafizəkar adamam, amma yenilikçi mühafizəkarım. Yəni, mən yenilikçiliyi Avropanı Kopelik bura gətirməkdə görmürəm. Millətimin öz dinamizminə uyğun olan bir yeniləşmələr istəyirəm.
Amma mühafizəkarım ondan bağlı ki, keçmişdən gələn bütün adəti, ənənəni, torpağı qorumalısan. Çünki bunu babalarımız ərməğan elədilər. Torpağın vətənin yaxşı pis olmaz. Kardaka adalarında bir vəziyyət yaranmışdı. Yadızadır, Yunanlar ora bir bayraq saçmışdılar. Türkiyə Yunanistanın gəmlərini batırdı və Kardaka adalarını geri aldı. Yəni, bəzən deyəndə Şuşa gözəldir, nə gözəl yerləri itirdik. Şuşa gözəl olmasaydı onu itirməyə bir dəyərdir. İtirməməliydik biz, yəni qorumalıyıq biz. Ona görə hər bir insanın tərbiyəsindən, genetik məsələlərdən, qeyri üzvə aləmdən, üzvə aləmin vəhdətindən, insana Allah tərəfindən, Allah insana vətənini verir, millət, milli olmağını verir. Dini insanı seçə bilər, amma milləti seçə bilmirsən axı. Və o millətə olan insanlar da günün birində vətənləşirlərsə, ortaq bir yerdə yaşayırlarsa, vətənə bir başqa da fərqi yoxdur, artıq onun tərkib hissəsi olurlar, bir orqanizmadır o. O vətəni sevmək olmaz. Bu həm keçmişinə hörməsizlikdir, həm öz gələcəyini riskə qoymaqdır. Bəzən bizim haqqımızı yiyəndə, dağdanda, kənardan seyr edirlər bunu və Azərbaycanlılar özlərinin taleyinə buraxırlar ki, baxın, amma bütövlükdə bura Hertland deyilən bir yerdir, dünyanın qəlbidir. Burada dünyanın taleyi həll olunur, bizim vətənimizdir. Bizim vətənimiz, bəşəriyyətin ocağı kimi, beşi kimi bir yerdir. Hər şey buradan başladı. Mən bunu tarixə bağlayıb, Nuhum buradan yeni bir sivilizasiyanın başlamasına gətirib çıxmaq istəmirəm, amma elə üzdə olan bu günkü diafatik vəziyyətlə bağlı, göç yüzlərinin savaşı ilə bağlı vətənimin əhəmiyyətini görürəm. Bu dünya üçün budur, amma hər bir insan üçün də özünün kiçik ev olduğu kimi də böyük ev var. Hər bir ailə kiçik dövlət olduğu kimi, hər bir dövlət də böyük ailə. Biz onun üzvü olmağı bacarmalıyıq, onun üçün çalışmağı bacarmalıyıq. Və heç kim fərdi şəkildə xoşbaxt ola bilməz. Biraz da vətəni sevmək, vətəndaşı sevmək də fərdi maraqlardan doğur. Hər insanın üç marağı olur. Şəxsi marağı, qrup marağı və dövlət marağı. İnsan şəxsi və qrup marağını düşünmədən dövlət marağına qurban verməlidir. Əlbəttə ki, bəli. Və öz maraqlarını da dövlət marağı içində axtarmalıdır. Yəni, insanlar fərdi şəkildə xoşbaxt ola bilməzlər. Amerika kimi böyük dövlət 11 sentyabr fasiləsində sığortalanmadı. Qaldı ki, insan vətəndaş olaraq tək başına olsun. Çox sağ olun, çox gözəl şərh verdiniz. Demokratik cəmiyyətin milli ideyaya ehtiyacı varmı? İdeologiyalar dəyişkən ola bilər. Amma bir milli ideya mütləq bir hədəfdir. Milli ideyası da dövlət olmaz, millət olmaz. Hədəfsiz millət kompassız gəmi kimidir. Hər millətin hədəfi olmalıdır. Hər kəsin hətta işində, fərdi işində, partiyaların siyasi fəaliyyətində, hakimiyyətlərin mövsümü işində belə o milli hədəfə xidmət edən davranışlar olmalıdır. İnsan bütün yaşamını ona həsr etməlidir. O milli hədəfə çatmaq üçün. O məşhur mahnı var, bağı salmırlar ki, öz istifadəsi adam. Dövlət də bağ kimi bir şeydir. Sən yaratmasın, gələcək nəsillərə ərmağın verəsin, ötürəsin onu. Ona görə biz bugünkü ideologiyamız ki, var ki, Azərbaycançılıq fəlsəfəsindən çıxış edirik. Bizim, mənim özüm üçün bizim partiyada biz Azərbaycançılığı məhvərində türklü olan Azərbaycançılıq qəbul edirik. Yəni, biz bütün burada olan etnosları hörmət edirik, hesab edirik ki, bayaq dediyim kimi, bizim mədəniyyətlərin çoxluğu bölücülük deyil, zənginlikdir, bütövlükdür. Amma həm də bizi birləşdirən, bütün insanları birləşdirən bir Azərbaycan vətəni var. Yəni, siyasi mahiyyət etibarından birlik məsələsində adamlar lider ətrafında birləşə bilərlər, ideya ətrafında birləşə bilərlər, təşkilat ətrafında birləşə bilərlər. Amma bütövlükdə millət hər kəs bir yerdə vətənçilik məzmunundan birləşir. Biz hamımız vətənçilikdən birləşirik. Şəhidlərimiz Allah hamısına rəhmət eləsin. Şimal bölgəsində minlərlə Ləzgi kökənli Azərbaycanlılar şəhid olubdur. Cənub bölgəsində minlərlə Talış kökənli insanların şəhid olubdur. Türk kökənli şəhidlərimiz vardı və s. Yəni, onlar hamısı bizə eynən bərabərdir, qiymətlidir. Yəni, bunların hamısı bizim üçün bütün dəyər vasitəsi olaraqdan eyni, sabit götürülür. Yəni, bizi birləşdirən bir vətənçilik var. Ona görə Azərbaycanda da o ideyanın, əgər yoxluğu olardısa, bugün o ideya var, Azərbaycan bir kompassız gəzəyə. Mən çox sevinirəm ki, son vaxtlar prezident inaqorsa aktı vaxtıda dedi, sonra da bir ifadə işlədi ki, biz nəinki Qarabağı xilas eləməliyik, biz itirilmiş bütün tarixi torpaqlarımızı bərpa etməliyik, bəli. Hədəfdir, çox normal bir hədəf. Biz millətin inkişafı istəyirsə, dövlətimizə xidmət edəm, millətimizə xidmət ideyanı əsas götürməliyik və hər hansı partiya, hər hansı hakimiyyət, başqa ideologiyayla, bu mexanizmdir ideyanı həyata keçirmək üçün, dövrə olaraq gündəmə gələndə də o ideyaya xidmət eləməlidir. Çox gözəl. Həmin o Qərb axşamlar səhifəsinə. Yeni Zelandiyada yaşayan həmvətənlərimiz var.
bizim verilişte de iştirak edilir. Galip Bey'in, Nigar Hanım vaxtı ilə. Çox belə fəallar orada da. Vətəndən uzaq düşdükcə vətənpərvərlik hissi sanki elə alışır, yanır. Demək istəyirəm ki, baxanlar, izləyənlər çoxdur qərib axşamları. Fərəc mənim o tamaşaçılara, xarici ölkələrdə yaşayan həmvətənlərimizə qısaca olaraq arzularınızı bildirərdiniz. Nə arzularınız olara? Mən bayaq Yecanə xanıma qoğasını İzraildən zəng eləmişdim. Bir müddət əvvəl mən Aziz təşkilatının Təl-Əvivdə qurultayında iştirak elədim İsraildə. Maraqlı bir məsələ baş verdi. Deməli, zalda kimsə rus dilində çıxış eləməyə başlamaq istədi. Tədbir belə geçsin. Hər kəs çox ciddi şəkildə etiraz edildi və Azərbaycanca tədbirin keçirilməsini tələb elədilər. Heç ivrit dilində də qoymadılar olsun yəni. Çox həddən artıq Azərbaycan bağlı bir təşkil. Mən buradan onları salamlayıram. Təşəkkür edirəm ki, onlar əllərindən gələn hər şey eləyirlər gerçəkdən. Və onların timsalında dünyanın hər yerində olan Amerikada olan Rahim Şəhbazi olsun, Almanya'da Firdin Pərvizli olsun, İsmət Fərtaş olsun və s. Bu insanlar hər yerdə Azərbaycan çox yaxşı təmsil edirlər. Mən bu yaxınlarda Almanya'dan bir rəssam gəlmişdi bura, Əşrəf Bey. Çox ləyəqətli bir, bəli, çox ləyəqətli bir insan, çox ziyalı bir insan və bütünlüklə vətənə bağlı bir adamdır. Yəni belə adamların bəlkə də onlardan az çalışır, onlar vətən üçün daha çox çalışırlar. Onları belə gəlir ki, kənarda qalıbdılar deyən iki qat qüvvənlə çalışırlar. Mən onlara uğurlar arzulayıram. Diasporamızdan, dövlət arasında qarşılıq himayə mexanizmi son dərəcə yüksəlibdir. Onlar Azərbaycana xidmətlərini bu cür davam etdirsinlər və Azərbaycan dövlətində arxalarını görəcəklər. Hər birinə uğur arzulayıram. Qarşıdan Noruz bayramı gəlir, Birlik bayramı gəlir. O, Türkün Ergenekondan günə işığa çıxan bir gündür. Millətimiz o günə çıxan gün olsun. Qarabağ, Şuşalı, Töbir Azərbaycan çıxsın. Və o insanlarımız da dünyanın harasında olursa olsun, vətənin öz vətəndaşı olaraq da xidmət edilməsin. Çox sağ olun, minnətdarıq Fərəc bəy.